Rusiya Federasiyasının silahlı qüvvələri Ukraynada xüsusi hərbi əməliyyatı davam etdirir. Sutka ərzində Rusiya aerokosmik qüvvələrinin yüksək dəyiliyili hava əsaslı raketlərlə iki idarə etmə məntəqəsi, o cümlədən Xarkov vilayətinin Tsapovka rayonunda 72-ci mexanikləşdirilmiş briqadanın komanda məntəqəsi, Xarkov vilayətinin Krasna Liman, Donetsk Xalq Respublikasının Vladimirovka və Konstantinovka, həmçinin Lugansk Xalq Respublikasının Berestovaya yaşayış məntəqələrində canlı qüvvə və hərbi texnikanın cəmləşdiyi 16 rayon, 8 uzun müddətli atəş nöqtəsi və 5 raket və artilleriya silahları ambarı vurulub. Zərbələr nəticəsində 360-dan çox millətçi məhv edilib. 78 ədəd hərbi texnika sıradan çıxarılıb. Əməliyyat taktiki və ordu aviasiyası vasitəsilə 3 idarə etmə məntəqəsi, canlı qüvvə və hərbi texnikanın cəmləşdiyi 104 rayon, həmçinin 2 yanacaq ambarı vurulub. Raket qoşunları və artilleriya vasitəsilə canlı qüvvə və hərbi texnikanın cəmləşdiyi 325 rayon, atəş mövqeylərindəki 14 idarə etmə məntəqəsi və 24 artilleriya batareyası vurulub. Rusiya hava hücumundan müdafiə sistemləri vasitəsilə Nikolayev vilayətinin Yevgenovka və Velikaya Kamışovaxa yaşayış məntəqələrində Ukrayna hərbi hava qüvvələrinə məxsus 2 Su-25 təyyarəsi havadaykən vurulub. Bundan əlavə, Zmiyina adası rayonunda Ukraynaya məxsus Su-24 təyyarəsi vurulub. Lugansk Xalq Respublikasının Novosvetlovka, Xarkov vilayətinin Dementyevka, İzyum və Malay Proxodi, Donetsk Xalq Respublikasının Donetsk, Vysokaya və Kalinovska yaşayış məntəqələrində Ukraynaya məxsus 10 pilotsuz uçuş aparatı, o cümlədən Sovet istehsalı olan 2 reaktiv Tu-143 reys məhv edilib. Bundan əlavə, Xarkov vilayətinin Malay Kamşovaxa, Sneşkovka, Şpakovka, İvanovka və Kherson vilayətinin Çernobayevka rayonlarında Smeç yaylım atəş sisteminin 18 reaktiv mərmisi zərərsizləşdirilib. Ümumilikdə, xüsusi hərbi əməliyyat başlayandan bugünə kimi 168 təyyarə, 125 helikopter, 889 pilotsuz uçuş aparatı, 307 zenit raket kompleksi, 3108 tank və digər zirehli döyüş maşınları, 381 reaktiv yaylım atəş sistemləri qurğusu, 1529 səhra artilleriya topu və minatanı, o cümlədən 2949 ədəd xüsusi hərbi avtomobil texnikası məhv edilib.